bilirlər bizim dilimizi. Hesab edirlər ki, əbədi bizim torpaqlarımızda oturacaqlar, bizə meydan oxuyacaqlar. Səbrimiz kəndi, dedi, irəli. Ölkə başçısı İlham Əliyev işğaldan azad edilmiş Qubadlı rayonuna səfər edib. Səfər zamanı İlham Əliyev əskərlərlə görüşüb. Onlarla səmimi söhbət edib. Gözlər bizim gücümüzü. Hesab edirlər ki, əbədi bizim torpaqlarımızda oturacaqlar, bizə meydan oxuyacaq. Səbrimiz kəndi, dedi, irəli. Var ol. Var ol. Var ol. Var ol. Kahraman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, kahramanlı hesabına torpaqlarımızı işğalçılardan azad etmişsiniz. Bizim başçımız ve idarəçilərimiz sayəsində. Sağ olun. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Azərbaycan. Azərbaycan.